Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə 500 startup şirkəti arasında əməkdaşlığa dair memorandum və Azərbaycanda startupların inkişafı, venture maliyyələşməsinin təşəkkülü üzrə proqramların həyata keçirilməsi ilə bağlı müqavilə imzalanıb. Müqavilənin əsas məqsədi ölkəmizdə startup və innovasiya ekosisteminin inkişafını sürətləndirmək, yerli startupların qlobal bazara və xarici investorlara çıxışına imkan yaratmaqdır. Daha ətraflı məlumatı Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədrinin müşaviri Azər Bayramovdan alacaq. Hoş gəlmişsiniz Azər müəllim. Mən də sizi salamlayıram. Azər müəllim, ümumiyyətlə, bax, ASAN'ın yeni əməkdaşlıq memorandumu startupların inkişafına hansı töhfələri verəcək? Vətəndaşlara xidmət və sosial innovasiya dövlət agentliyi yarandığı gündən fəaliyyətində müxtəlif innovasiyaların tətbiqi ilə Azərbaycan beynəlxalq brendinə çevrilmişdi. Və bu ötən dövr ərzində daim Azərbaycanda innovasiya sisteminin inkişafı ilə bağlı bunun inkişafına da töhfə vermişdi. Necə ki, biz dövlət xidmətlərini vətəndaşlar üçün asanlaşdırdığımız kimi, bu innovativ sahibkarlıq yolunda da bu sahədə olanların daim yanında olaraq onların innovativ sahibkarlıq yolunu asanlaşdırmağa çalışmışıq dəstək olaraq. Azərbaycan 500 Asan Startup proqramı artıq fevralın 15-dən icraya başlanılıbdır. Proqramın müddəti 6 aydır. Təxminən 24 həftəyə qədər davam edəcək. Ümumiyyətlə, niyə məhz 500 startup şirkəti? Buna cavab verək. 500 startup şirkəti Amerikada fəaliyyət göstərir, Silikon Vadisində. Global Venture və Accelerator şirkətidir. Hal-hazırda şirkət ən son 2020-ci ilin məlumatına görə Pitch Book Data bir şirkət var. O venture şirkətlərin statistikasını aparır, qiymətləndirməsini aparır. Və bu qiymətləndirməyə görə startuplara toxum mərhələsində dəstək verən şirkətlər arasında birincidir və bütün mərhələlərdə dəstək verən şirkətlər arasında isə ikinci yer tutur 500 startup şirkəti və 75-dən çox ölkədə 2500-dən çox startupa dəstək olublar. Bu startuplar, yəni əslində daha çox startupa dəstək olublar, amma bu 2500 startup şirkət kimi formalaşıb və artıq müəyyən bir inkişaf yolunu tapıbdır. Deməli, 500 startupın portfoliosunda 20-yə yaxın unicorn startup var. Unicorn bazar dəyəri 1 milyard dolları keçmiş şirkətlər deməkdir. Və 100-dən artıq centavrlar var. Centavr isə bazar dəyəri 100 milyon ABŞ dollarına keçmiş şirkətlərdir. Yəni, gördüyünüz kimi kifayət qədər təcrübəli bir şirkətdir. Və biz də hesab elədik ki, bunlarla əməkdaşlıqda Azərbaycanda innovasiya ekosisteminin inkişafına biz ciddi impuls vermiş olacaq. Azərbaycanda startup ekosistemin, innovasiya ekosisteminin tezliklə inkişafına bir daha töhfə vermiş olacaq. Azər müəllim, əməkdaşlıq memorandumu 500 startup şirkəti ilə imzalanıb da, yəni Azərbaycan, ASAN 500 startup. Ümumiyyətlə, bax, bu 500 startupa əhatə edəcək bu proqram, yoxsa daha çox startup, bu sadəcə addır? Yox, sadəcə 500 startup şirkətinin adı proqramın adında öz əksini tapmışdı. Azərbaycan 500 Asan Startup proqramı. Amma biz istəyərdik ki, əlbəttə ki, 500 yox, hətta 1000 startupı əhatə eləsin. Amma bu biraz hal-hazırki dövrdə biraz elə də asan bir proses deyil. Çünki biz innovativ sahə ilə, innovativ sahibkarlıqla məşğul olmaq üçün biz gəncləri buna təşviq eləməliyik. Çünki ümumiyyətlə Azərbaycanda daha çox ənənəvi klasik biznes modellərinə üstünlük verilir və innovasiya ilə məşğul olan şirkətlərin sayı kifayət qədər azdır. Və buna görə də bu proqramın məhz əhəmiyyəti ondan ibarətdir ki, gənclərə bu barədə müvafiq məlumatları verə bilər. Proqram özü bir neçə hissədən ibarətdir və ilkin mərhələdə istənilən, düzdür orada müəyyən tələblər var, həmin kriteriyə uyğun gələn gənclər. Yəni, orada əslində yaş məhdudiyyəti də yoxdur. Hal-hazırda 400-ə yaxın artıq bu proqramda iştirak etməyə arzu edənlər qeydiyyatdan keçiblər. Qeydiyyat martın 19-dan davam edir onlayn şəkildə. Mən güman edirəm ki, 500 rəqəmini də haqlayacaq qeydiyyatda. Və növbəti mərhələyə artıq birinci mərhələdə qeydiyyatdan keçəndən sonra bütün kriteriyələrə uyğun gələn gənclər, iştirakçılar proqramı keçəcəklər, onlayn proqramdır.
orada müxtəlif hissələrdən ibarətdir və həmin birinci hissəni tam uğurla başa vurmuş gənclər növbəti mərhələyə artıq komanda şəklində keçəcəklər. Yəni birinci mərhələdə həm ideyaların formalaşması və həm də komandaların formalaşması baş verəcək və artıq ikinci mərhələdə 25 komanda şəklində bu proqram davam edəcək. Və 25 komanda biz ikinci mərhələdə Startup Booster adlanır. Burada artıq daha dərin biliklər, startup quruculuğunun müəyyən mühüm məqamları ilə bağlı kifayət qədər dərin biliklər veriləcək və bunu 500 startup şirkətinin mentorları aparacaq bu prosesi və növbəti etapa, üçüncü etapa artıq bu 25 komandadan ələnən 10 komanda keçəcək. Və 10 komanda həm 3-cü, həm 4-cü mərhələlərdə iştirak edəcək və bu mərhələlərdə əsasən artıq ilkin məhsulun hazırlanması üzərində iş gedəcək və onun belə deyək, bazara təklif olunma formaları üzərində, bazarla, müştərilərlə iş üzərində necə qurulmalı falan. Yəni burada istər hansı proqram təminatı da ola bilər, hansı avadanlıq da ola bilər. Yəni istənilən bir belə məhsulun bir yekun etibarilə nədən ibarət olacağı biz bugün bilmirik. Amma bu belə deyək, proqramda iştirak edən gənclərin ideyalarından və təşəbbüskarlığından asılıdır. Və yekunda proqramda Demo Day təşkil olunacaq. Demo Day nümayiş günü və onlar həmin 10 startup investorlar qarşısında çıxış edəcəklər, öz məhsullarını təqdim edəcəklər və ümid edirəm ki, həmin tədbirdə iştirak edəcək investorlar da böyük məmnuniyyətlə həmin startuplara investisiya yatırmaqda maraqlı olacaqlar. Azər müəllim, texniki məsələlərə toxunacaq biraz sonra. Amma əsas məsələ burada yeni startup layihələrinin dünya bazarlarına çıxışıdır. Yəni bu proses necə həyata keçiriləcək və bu startuplar dünya bazarına Azərbaycan brendi altında çıxarılacaq mı? Startup ideyaları fərqlidir. Yəni eləsi var ki, elə startup ideyası var ki, bu Azərbaycan bazarına yönəlikdir. Eləsi var daha qlobal bazara yönəlikdir. Adın məsələdir, biz çox istəyərdik ki, bizim proqramda məhsulu qlobal bazara yönəlmiş startupların sayı çox olsun. Çünki belə deyək, qlobal bazar o deməkdir ki, burada istifadəçi sayı, müştəri sayı daha çoxdur. Və sənin inkişaf iqtisadi cəhətdən inkişaf etmək üçün kifayət qədər potensial var. Bazara çıxmaq məqamında bir məsələ də var. Bizim bir çox startuplar, hazırda mövcud Azərbaycanda startupa nəzər duram, xarici investorlarla belə deyək, görüşmək, onlara öz layihələrini təqdim etmək üçün elə bir platforma yoxdur. Və biz də nəzər tutmuşuq ki, məhz bu 500 startup şirkəti ilə birgə gələcəyimiz proqramın nəticəsində məhz biz bu körpünü də yaratmış olacaq. Çünki 500 startup şirkəti özü böyük bir, bayaq qeyd elədim, 75-dən çox ölkədə fəaliyyət göstərir proqramlar, böyük bir şəbəkədir. Və bu şəbəkədə artıq bu proqramda iştirak edən, bu proqramın məzunu olmuş startupların şansı böyükdür. İnvestorlar, xarici investorlar da buna çox belə deyək, ciddi yanaşırlar və hesab edirlər ki, bu artıq bir göstəricidir ki, startup əgər 500 startup proqramını bitirə bilibsə, yəni yekunlaşdırıb həmin proqramı və ona investisiya yatırmağa maraqlıdırlar. Və biz də bu körpü rolunu oynayacağıq, həmin imkanı verəcəyik startuplara ki, qlobal bazarda ilk addımlarını eləyə bilsinlər, investorlarla görüşsünlər, biz də gələcək fəaliyyətlərində onlara dəstək olaq. Azər müəllim, bayaq qeyd elədiniz ki, deməli, tədbirlər 6 ay davam edəcək. Ümumiyyətlə, startapçılar necə müraciət edə bilərlər və bu hansı prinsiplər əsasında onların layihələri seçiləcək? Münsiflər heyəti olacaqmı? Münsiflər heyəti xaricilər və yoxsa yerli mütəxəssislərdən ibarət olacaq? Müraciət ümumiyyətlə onlayn hal-hazırda davam edir. Web saytının təqdim elədiyiniz videoda da gedir. ecosystems500co/azerbaycan saytı üzərindən. Birinci mərhələdə seçim, belə deyək, orada bir əsas tələb olunan məlumatlara uyğun olub-olmaması, yəni şərtlər var ki, müəyyən şərtlər, onlara uyğun olmalıdır iştirakçılar. Onlar yoxlanacaq, yəni o sırf belə texniki bir yoxlama olacaq. Amma ikinci mərhələdən üçüncü mərhələyə keçdikdə artıq orada müəyyən bir, belə deyək, kriterilər ağırlaşdığına görə keçid kriterləri. Orada artıq müsahibələr də olacaq startuplarla artıq, çünki orada ikinci mərhələdən də komandalar formalaşır. Və komanda formalaşdığına görə onların belə deyək,
çıxışları, onların ideyaları dinləniləcək və ondan sonra yəni ciddi bir seçim mərhələsi olacaq ki, növbəti mərhələyə dediyimiz kimi sonuncu o 10 finalçı startap qalacaq. Belə texniki proseslər. Yaş məhdudiyyəti də qoyulmur. Yəni istənilən yaşda bir şəxs müraciət yaş, edir. Yaş sadəcə biz 18 yaş nəyə görə qeyd elədim? Sadəcə nəzərə tutmuşuq ki, yəni bu proqramın nəticəsində yaranan startap bu qeydiyyatdan keçməlidir. Azərbaycan qanunvericiliyinə uyğun olaraq bir şirkət kimi qeydiyyatdan keçməlidir. Və onu da qeydiyyatdan keçirmək üçün tələb var ki, yəni 18 yaş olmalıdır. Yəni biz fikirləşirik ki, bir dənə də maraqlı kriteriya var. Məsəl üçün bunu 500 startap şirkəti özü irəli sürübdür. Normalda onlar bütün müxtəlif ölkələrdə keçirən proqramlarında bunu kriteri kimi qoyurlar. Ki insanın digər bir aktiv biznesi olmamalıdır. Çünki nəzərə tutulur ki, bu proqramın son nəticəsində ərsəyə gələcək startap özü biznesdir. Yəni bir insanın da fokusu, həmin o startap qurucusunun da fokusu məhz həmin biznesin üzərində olmaq üçün elə bir tələb qoyurlar ki, yəni biznesin inkişafında belə deyək, digər problemlər ona mani olmasın da, o startapın inkişafında kifayət qədər vaxt və enerji sərf edə bilsin. Proqrama maliyyə dəstəyini hansı qurum təmin edəcək? 500 asan startap proqramı çox maraqlı bir dövlət özəl tərəfdaşlığı üzərində qurulubdur. Biz hal-hazırda Paşa Holding şirkəti ilə əməkdaşlıq edirik və proqramın bir hissəsini məhz Paşa Holding dəstəkləyir, maliyyələşdirir, yəni startaplarına olan hissəsini. Yəni, belə deyək də, xarici investorlarla körpü yaratmaq məqsədi güdür bu proqramın əsas məqsədi, qayəsi odur. Hər hansı bir Azərbaycanlı, belə deyək, startapçının startapı bəyənilərsə və o həmin ideyanı alma imkanı da olacaqmı həmin xarici şirkətin və yaxud xarici investorun? İdeyanı yox, yəni məqsəd odur ki, yekunda prototip hazırlanır, yəni bir məhsulun nümunəsi hazırlanır, yəni ilkin variantı, buna ingiliscə minimum viable product deyilir, yəni ilkin variant hazırlanır və o investora təqdim olunur. Və investor artır investisiya qoyur həmin şirkətə, yəni mütləq deyil onu alsın, yəni belə deyək, həmin investisiya yatırır və şirkətin inkişafında maraqlı olur. Onda Made in Azərbaycan brendi altında olacaq. Bu proqram sonunda, yəni belə deyək, proqramı keçib uğurla başa çatmış 10 startap. Bu hamısı Azərbaycan belə deyək, nümayəndələrinin təmsil etdiyi startaplardır və istər-istəməz bu Azərbaycan brendləri olacaq. Yəni bu startapların ərsəyə gətirdiyi məhsullar hamısı Azərbaycan brendləri olacaq. Biz dedik ki, 25 komandadan 10 komanda sonuncu 2 mərhələyə qalacaqlar. Amma bu demək deyil ki, qalan 15 startapın belə deyək, ideyası yaxşı deyil və sadəcə biz yaxşılarından ən yaxşılarını seçəcəyik. Amma ola bilsin ki, digər o 20 qalan 15 startap da çox maraqlı ideyaları olsun. Sadəcə biz onlar üçün də çalışacağıq, şərait yaradaq ki, investorlarla maraqlı təşkilatlarla görüşləri olsun. Bəlkə onlar da yəni bizneslərinin inkişafı, ideyaların inkişafı üçün maliyyə dəstəyi alsınlar. Azər müəllim, bu Asanın ilk layihəsi də startapçılarla bağlı yoxsa bunlar əvvəl? Yox, biz ümumiyyətlə, mən bir yaxda qeyd elədim, Asan yarandığı gündən hər zaman innovasiya sahəsinə dəstək olubdur. Ümumiyyətlə, Asanın əsas innovasiya sahəsində olan fəaliyyətlərini qeyd etmək istəyərdim. Bizim agentliyin nəzdində innovasiya mərkəzi fəaliyyət göstərir. İnnalənd İnkubasiya və aksilerasiya mərkəzidir. İnnalənd ümumiyyətlə bizim belə deyək də, regionda, təkcə ölkəmizdə yox. Yəni, ən müasir standartlara cavab verən həm inkubasiya, həm aksilerasiya proqramları, eyni zamanda investorlardan da bir görüşlər daimi təşkil edən və startaplara investisiya qoyulmasına nail olan bəlkə deyək, yeganə bir, belə bir nümunədir. Və bundan başqa bizim Asanın layihələrindən biri də Çex Diaspora layihəsidir ki, biz xaricdə bilirsiniz ki, çoxlu sayda Azərbaycanlı gənclər yaşayır, fəaliyyət göstərir. Dünyanın qabaqcıl qlobal texnoloji şirkətlərində işləyirlər. Uğur qazananlar da az deyil. O startap yaradıb şirkətləşən gənclərimiz də var. Və Çex Diaspora'nın da məqsədi o idi ki, bu gənclərlə həm onları bir nümunə olaraq daim biz Azərbaycan daxilində fəaliyyət göstərən startaplara o
körpünü olan arasında əlaqəni təmin edək və də müxtəlif maraqlı tədbirlər təşkil edək və Çıx diaspora çərçivəsində biz Azərbaycan İnnovasiya Evi təsis eləmişik, Silikon Vadisindədir o da, Amerika Birləşmiş Ştatlarında. Sadəcə onun açılışı keçən ilin 2020-ci ilin əvvəlində oldu. Koronavirus pandemiyası ilə bağlı biraz bu offline tədbirlər, offline imkanlar biraz məhdudlaşdığına görə yəni tam planladığımız kimi elə bilməsək də bu proqramı yəni məcburi pauza götürməli olduq. Amma artıq yenə də noyabr ayından bu məsələni fəallaşdırmışıq. Noyabrda biz Amerikaya səfər elədik. Amerikada yenə də Çıx diaspora üzvləri ilə görüşlər keçirdik. Artıq müəyyən bir fəaliyyət planı üzərində işləyirik ki, yəni daimi həm Azərbaycanda fəaliyyət göstərən startaplar, həm də eyni zamanda xaricdə yaşayan gənclərimiz faydalana bilsinlər. Təşəkkür edirəm Həsən. Çox Siz sağ olun. Siz də sağ olun. Qonağımız Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədrinin müşaviri Azər Bayramov idi. Biz Asan Xidmətin yeni 500 Asan Startup proqramından və bu proqramın Azərbaycanda startupın inkişafına təsirlərindən danışırdıq. Görüşənədək.